Salam Qurban Bey, sizin apardığınız bu siyasi marifləndirmə təbliğat işləri çox gözəldir və çox lazımlıdır. Hər şey öz yerindədir. Sadəcə mən öz fikrimi deyirəm, bu niyə çətin alınır, niyə belədir? Bizim xalqımız bu vəziyyəti düşməsinin başlıca səbəbləri həmişə ədalətli şaha olan inamı olub. Xalq öz haqqı uğrunda mübarizə aparmaqdan çox, şahın verəcəyi ədaləti qarara ümid bəsləyib. İnsanlar, azad fikirli, demokratik adamları həmişə xor görüb. Onlardan humanistliyi, acizlik, qorxaqlıq kimi başa düşüblər. Bu da uzun illər ərzində xalqı aşılanan yanlış təbliğatdan irəli gəlir. Məsəl üçün, dahi nizamının əsərlərində belə, Ədalətli şahdan bəhs edilir, azad demokratik cəmiyyətdən deyil. Bu gündə biz, misal üçün belə deyək, Əbülfəz bəyin humanizmi, demokratik düşüncəsi xalqa çatmadı. Onu acizlikdə, qorxaqlıqda iddiam elədilər. Heydər Əliyev də belə deyil. Heydər Əliyevdə olan o inzibati metodlarla xalqı idarə etmə, bu işləri onun xeyrini həll etməyi bacarmasına kömək oldu. Fərq bundadır. Yəni, insanlarımız özünün sərbəst olaraq seçib-seçilmək hüququna deyil, kiminsə onun başının üstündə durub əmr verməsinə daha çox razı olur. Mənim fikrim budur. Sağ olun.